Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə çox dadlı kövrək mütəkkə reseptini paylaşacağım. Qaba 4 stəkan un. Üzərinə 250 qram soyuq kərəyağı əlavə edib umac edirik. Sonra isə üzərinə 2 ədəd yumurta sarısı, 1 paket vanil, 1 paket qabartma tozu, 180 qram xama əlavə edib xəmir yoğururuq. Ələ yapışmayan orta yumuşaqlıqda xəmir olmalıdır. Hazır olan xəmiri paketə yerləşdirib 30 dəqiqə soyuducuda saxlayırıq. İçilik hazırlayaq. 1 stəkan yarım üyüdülmüş qoz ləpəsinin üzərinə 1 paket vanil, 1 stəkan şəkər tozu əlavə edib qarışdırırıq. Üzərinə 1 ədəd yumurtağı əlavə edib yenidən qarışdırırıq. Xəmiri 4 bərabər hissəyə bölüb gündə edirik. Kündələrə lazım olduqca onu əlavə edib dairə formasında yayırıq. Sonra 8 bərabər hissəyə bölürük. Böldüyümüz hissələrin üzərinə içliyi yerləşdirib bu formada bükürük. Mütəkkələri soba tavasına düzüb, öncədən 170 dərəcə qızdırılmış sobada 20-25 dəqiqə bişiririk. Mütəkkələr bişdi. Soyduqdan sonra üzərinə şəkər pudrası əlavə edirik. Çox dadlı ağızda əriyən mütəkkələr alındı. Hazırlayacaq olan hər kəsə nuş olsun. Videomu beğendinizsə beğenmeyi, kanalıma abone olmağı unutmayın. İzlediğiniz için teşekkür ederim.